Paytaxtın bir sıra ünvanlarında onlara sıx-sıx rast gəlirik. Onlar sakinlərin sözün əsl mənasında kabusuna çevriliblər. Sakinlər üçün ayrılmış yolları da onlar zəbt edib. Söhbət səkilərdə peyda olan köşklərdən gedir. Kimdir sakinləri bu vəziyyətə salan? Kimdir bu köşklərin sahibləri? Nəyə görə yollar, səkilər kör-körənə şəkildə zəbt edilir? Bütün bu sualların cavabı əməkdaşımız Rəşad Vəkiloğlu'nun hazırladığı süjetdə. Problem yaradır burada. Yəni bunlar üçün də bir başqa yerlər şey eləmək, tərtib eləmək lazımdır. Götürməm məsləhət. Çünki hərəkat, baxırıq həqiqətən də hərəkatın yeri deyil də bura, indi bu magistral yoldur. Şəhərin mərkəzində səki gecə ilə zəbt edilib. Görüntülər Nərimanov rayonu Təbriz küçəsi 77 ünvanındandır. Bina sakinlərinin sözlərinə görə bu ünvanda piyadaların hərəkətinə əvvəllər əsasən küçə ticarəti ilə məşğul olan satıcılar mane yaradırdı. Gecə ilə ərazidə peyda olan ticarət köşkü bundan sonra səkidə hərəkəti daha da çətinləşdirəcək. Xüsusilə uşaq arabası, əlil arabası və yaşlı insanların rahat keçidi üçün mane yarandığı iddia olunur. Bu insanlar buradan keçə bilmir ki. Hərəkətə müəyyən mənada baxanda şey görünür. Sən hərəkətdə çətinləməcək də piyadaçıların hərəkəti. Burada yox, bura artıq. Bu köş artıqdır. Orada qıraqda evi yoxdur, amma burada mənə elə gəlir ki, artıq. Sakinlər köşkün ərazidən götürülməsini və səkinin əvvəlki vəziyyətə qaytarılmasını istəyir. Məlumata görə səkinin bu hissəsinə bu köşk gecə saatlarında bir neçə gün öncə yerləşdirilib. Ancaq ərazidən keçən piyadaların və burada yaşayan sakinlərin narahatlığına və narazılığına bu köşk səbəb olduğu üçün hələ ki fəaliyyətinə icazə verilmir. Qanunvericiliyə əsasən küçə ticarəti obyektləri piyadaların hərəkətinə mane olmamalı və müvafiq icazələr əsasında yerləşdirilməlidir. Bəs gecə saatlarında peyda olan bu ticarət köşkü ərazidə qanuni əsaslarla quraşdırılıb yoxsa özü başına? Onu da bildirək ki, bu kimi köşklərin yerləşdirilməsinə yerli icra hakimiyyəti və ya əraziyə cavabdeh dövlət qurumu tərəfindən icazə verilir. Lakin biz nə köşkü həmin ünvana gətirən şəxsləri tapa bildik, nə də əraziyə cavabdeh olan qurumu. Rəşad Vəkiloğlu, Nadir Cəlilov, Space xəbər.